Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rejissor Nicat Rızazadə koronavirusa yoluxub. Bir az akşam azı istinadən xəbər verir ki, vəziyyəti ağırlaşan rejissor Zırt qəsəbəsində yerləşən modul tipli xəstəxanaya yerləşdirilir. Onun vəziyyəti hazırda ağırdır. Allah şəfa versin. Amin, amin. İnşallah tez sağalar, bizi de sevindirər. Amin, amin, amin.